Dəyərli izləyicilərimiz, salam aleyküm hər kəsə. Mənzilimizə keçid elədik. Mənzilimiz yerləşir Yasamal rayonunda, Həsən bəy Zərdabi küçəsində 20 yanvar və İnşaatçılar metrosuna yaxın. Gözəl vitraj pəncərə yerdən birbaşa məhliyə baxır. Günəş görür, işıqlı bir mənzildir. Mənzilimizin hal-hazırda zal hissəsini təqdim edirəm. Kupça, sənəd kupçalıdır və əşyalı şəkildə satılır. Ümumi sahə 120 kvadrat metrdir. Mərtəbədə əla bir mərtəbədir. 18 mərtəbəli binanın 4-cü mərtəbəsindədir. Yeraltı qaraj, geniş məhlə, sürətli liftlər, hər bir şərait mövcuddur. Giriş hissəsini təqdim edirəm. Baxın dəyərli müştərilərimiz. Mənzil yəni satılası bir mənzildir. Həqiqətən qiymət də münasib qoyulub. Qiymət qeydi olunacaq. Əziz izləyicilərimiz, baxa bilərsiniz. Bura mənzilimizin giriş hissəsidir. Girişi təqdim edirəm. Sol hissədə mənzilimizin yerləşir sanitar qovşağı ilə hamam hissəsi. Stipollu bütün aksesuarlar qoyulub, mənzildə heç bir şey almağa ehtiyac yoxdur. Qeyd edirəm bir daha, mənzildə nə görürsünüzsə mənzildə qalacaq və mənzildə yaşayış yoxdur demək olar. Yəni mənzili alan birbaşa həmin gün, sabah gün köçüb yaşaya bilər Allahın izni ilə. Burada mənzilimizin yerləşir sanitar qovşağı. Qranit olan, yəni kafe olan hissələrin hamısı istipoldur. Burada tam təmirlidir. 18-in 4-də 120 kvadrat metr ümumi sahəsi olan bir mənzildir. 3 otaq kupçalı bir mənzil təqdim edirəm. Həsən bəy Zərdabi küçəsində Bakı Biznes Universitetinin düz yanı Tusik klinikasının yaxınlığında. Burada mənzilimizin mətbəx hissəsidir. Mətbəx hissəsini sizə təqdim edirəm. Mətbəxin ön hissəsində belə bir gözəl təmirli eyvanımız da mövcuddur. Baxa bilərsiniz, eyvan da cam balkonla təmin olunub. Burada belə bir şkaflar yığdırılıb, kombidi və s. hamısı yığdırılıb bura. Mənzil bir daha qeyd edirəm, ailə evi olub, yəni mənzil tam özləri üçün yığdırılıb. Mənzil sahibinin ailəsi də, yəni atası, anası da bu kompleksdə qalır, narahat olmayın. Yəni tam əminliklə deyə bilərəm ki, mənzil tam problemsizdir. Mənzilimizin sonuncu otağını sizə təqdim edirəm, daha doğrusu valideyn yataq otağını təqdim edirəm. Sonuncu otaq kiçik yataq otağı olacaq, onu da göstərəcəm. Sonda bura mənzilimizin valideyn yataq otağıdır və ümumi sahəsi kifayət qədər yetərlidir, baxa bilərsiniz. Tam təmirlidir. Burada televizor hissəsi də qoyulub, istəyən qoya bilər. Ümumi sahə 120 kvadrat metr. Qanuni 3 otaq. 18-in 4-də Yasamal rayonu Həsən bəy Zərdabi küçəsində yerləşir. Bir daha göstərim bu otağı sizə. Sənəd kupçada alqı-satqıya tam hazırdır. Alan günü də köçə bilərsiniz. Sonuncu otağı da təqdim edeyim. Sonuncu otağı da göstərirəm dəyərli izləyicilərimiz. Burada kiçik yataq otağıdır, əziz izləyicilərimiz. Tam təmirli, bütün əşyalar qoyulub. Heç bir şey almağa ehtiyac yoxdur. Pəncərəsi də burada məhli hissəyə baxır. Baxış məhliyədir, əziz izləyicilərimiz. Giriş hissəyə baxır, yəni qohumdur, əqrəbadır, dostdur, tanışdır, uşaqdır. Nə olsa məhəllədə görə bilərsiniz. Uşaq mebelləri qoyulub. Mənzilin qiyməti rəy bölməsinə qeyd olunacaq. Mənzil haqqında ciddi fikir olanlar qeyd olunan 055 372 0969 nömrəsinə əlaqə saxlaya bilərsiniz. Biz izlədiyiniz üçün təşəkkür edirəm.